Deməli, tez-tez verilən suallardan biri də balon necə xaric olunur? Pasientimiz 6 ay öncə mədə balonu qoymuşduq. 19 kilo şəkər stresi. Və indi balonu xaric eləyəcəyik. Bu gördüyünüz göy rəngdə mədə balonudur. Mədənin içəsi təmizdir. 6 ay ərzində heç bir təsadüf falan yaranmayıbdır. İndi bu iğnəni içəriyə salaraq balonu deşəcəyik. Onun içərisində olan mayeni xaric eləyirik və balonu boş vəziyyətdə ağızdan çıxardacaq. Tədbizi balonu çıxartdı. Dediyim kimi 6 ay öncə mədə balonu qoymuşduq. 19 kilo çəkidirikdi. Bu balon boş vəziyyətdə xaric olunub. Baxın, belə şəffaf silikon materialdır. Mədədə bir narahatlıq yoxdur. Hər şey qaydasındadır. Pasientimiz də 19 kilo artıb.